Havaların keskin soyuması ilə əhali arasında mövsümü qrip daha da artıb. Virusa yoluxanlarsa xəstəliyi ağır şəkildə keçirirlər. Vətəndaşların bir çoxu virusa qarşı vaksinasiya olsa da, bəziləri mövsümü peyvəndin varlığından belə xəbərsizdir. Mən qorxuram o qripə qarşı vaksinasiyadan. Həqiqətən qorxuram. Temperaturla olan olur, görürsünüz. Və yaxud da gec keçir qriplər. Biraz başka cür olur. Mən bildiyimə görə o grip heç bir vaksinasiyaya tab gətirəmir. Birdən-birə görsən ki, boğazın tutulur. Boğaz heç nədən başlayır, öskürək gəlir sənə. Belə qəribə yeni növləri çıxıb. Bizim məlumatım yoxdur. Öskürəkdir, qızdırmadır. Var vaksinasiya, məsəl üçün, nəvələrim olub. Mütəxəssislər respirator xəstəliklərə görə xüsusilə də yüksək risk qrupuna aid olan şəxsləri qripə qarşı peyvənd olmağa çağırır. Bu insanlar risk qrupuna daxil olan insanlardır. Yəni onlar 5 yaşın altında olan uşaqlardır, hamilə qadınlardır, tip işçiləridir, ahal şəxslərdir, o cümlədən ağır xroniki xəstəliyi olan şəxslərdir. Əgər onlar yoluxarlarsa, ola bilər ki, xəstəlik onlarda ağır keçsin, uzun çəksin və müəyyən fəsadlarla müşahidə olunsun. Yəni, bu halların baş verməməsi üçün birinci növbədə həmin Səhiyyə Nazirliyinin müraciəti o şəxslərədir ki, onlar ölkəmizdə mövcud olan və bunun üçün xüsusi gətirilmiş peyvəndlərlə deməli, bu peyvəndi alsınlar və peyvənd alınmış şəxslə əgər xəstələnərsə belə, xəstəliyi yüngül keçirəcək. O ki qaldı, bəzi vətəndaşların mövsümü peyvəndi etibarlı hesab etməməsinə. Bu peyvəndlər hər il istifadə olunur, sadəcə olaraq onun müəyyən versiyaları fərqli ola bilər. Və hazır ki, Respublikada olan peyvənd artıq keçən deməli, ilin sonlarından deməli, istifadəyə başlanmışdır və son təbibin verdiyi açıqlamaya görə artıq 15 mindən çox insan bu peyvəndi almışdır. Etibarlı peyvənddir, fəsadlar demək olar ki, rast gəlmir. Qeyd edək ki, qripə qarşı peyvənd olunmaq istəyən şəxslər yaşayış yeri üzrə ambulator poliklinik xidmət göstərən tibb müəssisələrinə müraciət edə bilərlər. Bəli, mövsümü xəstəliklər artır, havalar soyuyur. Yeri gəlmişkən gün ayısa, bax, bir gün qar olacaq. Temperatur mənfi 1, mənfi 3-ü göstərir. Ona görə də əyninizi qalın eləyin. İstiliyinizə diqqət yetirin, çalışın, xəstələnməyin və vaksinlərlə bağlı da bax, Səhiyyə Nazirliyinin təbibin informasiya alabiləcəyiniz hər yerindən informasiya alın, rahat olun.